peşə təhsil müəssisələrində məzun günü keçirilir. Biz sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzindəyik və bu təhsil mərkəzini 423 məzun bitirir. Qeyd edim ki, onlardan 323 nəfəri Koreya standartları əsasında kurikumla, 271 nəfər isə ənənəvi təhsil proqramı ilə öz təhsillərini başa vururlar. Məzun günündə çıxış edən təhsil naziri Emin Əmrullayev qeyd etdi ki, cari il ərzində peşə təhsil müəssisələrinə işə götürənlərlə birgə əməkdaşlıq təklif olunan proqramlara böyük maraq olub. Belə ki, müraciət edənlərin sayında ötən ilə nisbətən 27% artım olub. Nazir qeyd etdi ki, işə götürənlərin əsas tərəf kimi peşə təhsil sisteminə cəlb edilməsi, kadr hazırlığının onların tələblərinə uyğun aparılması və dövlət özəl tərəfdaşlığı sisteminin həyata keçirilməsi bu sahədə əsas strateji hədəflərdir. Bizim bir çox bölgələrimizdə peşə təhsil müəssisəsi ümumiyyətlə yoxdur. Yəni ucqar kəndlər, bir çox əhalisi böyük olan deyək kəndlər var ki, orada ən yaxın peşə məktəbi bir neçə 10 kilometr, bəzən 100 kilometr aralıdır. Bu məktəblərin fəaliyyətini, bu uşaqların daha doğrusu peşə təhsilinə cəlb olunması üçün ötən il biz orta ümumi təhsil məktəblərində peşə təmayüllü siniflərə başladıq. Peşə təmayüllü siniflər hal-hazırda bu illər 35 məktəbdə artıq məzunlarımız var. Növbəti il bu sayı 60-dan yuxarı qaldırmağı planlaşdırırıq. Yəni, məsələ nədir? Şagird 9-cu sinifi bitirir. 9-cu sinifi bitirdikdən sonra 10-cu, 11-ci sinifdə akademik proqram üzrə yox, bir peşə üzrə təhsil alır. Bu proqram tətbiq olunan məktəblərdə əvvəlki illərlə müqayisədə şagirdlərin 9-cu sinifdən 10-cu sinifə keçmə faizi 7% yaxşılaşır. Doğma təhsil ocaqlarından ayrılmaq onlara nə qədər çətin olsa da, müxtəlif peşələrə yiyələnən gənclər bu sahədə özlərini doğrultmağa çalışacaqlarını deyirlər. İxtisasım avtomobil təmizlə silincər və sürücüdür. 3 ildir ki, bu ixtisası oxuyuram. Bu illəri məzun oluram. Və gələcəkdə də bu ixtisası davam etdirməyəm, fikirləşirəm. İxtisasım odur ki, avtomobillərin təmiri, avtomobil sürücüsü və silingəri. Bundan sonra da istəyirəm təkmilləşdirim, üzərində çalışım, kariyera qurmaq kimi planlar var. Yaxşı tədris oldu, çox əla, maraqlı tədrisimiz oldu. Həm getdi silingər ustalarının yanında öyrətdilər bizə necə lazımdır düzəltməyizə, hamısını öyrətdilər. İnşallah mən də Allahın köməkliyi ilə gələcəkdə öz sənətimi yerləncəm. Qeyd edək ki, 2020-2021-ci tədris ilində Təhsil Nazirliyinin tabeliyində olan 72 peşə təhsil müəssisəsinin 13.300-dən çox tələbəsi məzun olub.